Bu gün Beynəlxalq Mətbuat Mərkəzində Rusiyada həbs edilərək Azərbaycana deportasiya olunmuş jurnalist Fuad Abbasovun mətbuat konfransı keçirilib. Konfransda həbsi haqqında məlumat verən Fuad Abbasov daha sonra jurnalistlərin suallarını cavablandırdı. Kanal 13-ün əməkdaşının Fuad Abbasovun bir gün öncə Mətbuat Şurasında keçirdiyi görüş haqqında verdiyi suala səthi cavab verən Fuad bəy bunu belə izah etdi. Gəlin belə eləyək, hörmətli 13-cü kanalımızdır. Sualınıza yenə cavab verəcəm, amma digər jurnalistlərə də hörmət eləyək, məsləkdaş olaraq etikamızı qoruyaq və bir sual verək. Hər kəsə xahiş edirəm, bir sual çərçivəsində. Mənim üçün şəxsən fərqi yoxdur. Bir ay sonra mı, bir gün sonra mı, yenə deyirəm, 4 gün ərzində mənim orada olduğumdan heç kimin xəbəri olmadı. Çünki o sifarişi verən çevrələr tələbi var. Heç kimin heç nə deyil. Bir saata yaxın davam edən mətbuat konfransında Fuad Abbasov jurnalistlərin suallarını cavablandırdı. Konfransda media nümayəndələri, ictimai xadimlər və hüquqşünaslar iştirak edirdi. İyulun 9-da Milli Məclisin növbədən kənar iclası çağırılıb. Bu barədə məlumat verən deputat Fazil Mustafa bildirib ki, mövzunun nə ilə bağlı olacağı hələ açıqlanmır, sadəcə belə bir sesiyanın olacağı istisna edilmir. O həm də etiraf edib ki, bu Milli Məclisin iyul ayında növbədən kənar sesiyaya çağırıldığı ilk haldır. Milli Məclisin mətbuat xidmətinin rəhbəri Akif Nəsirov xəbəri təsdiqləyib. Bu gün Demokratik Dəyişim platformasının ilk tədbiri keçirilib. Tədbiri giriş nitqini açan hüquqşünas Əli Mustafayev platformanın məqsəd və mənamını açıqladı. Ölkədə seçki sistemindəki problemlərdən danışan Əli Mustafayev şəffaf seçkinin olmamasının iqtidar müxalifət münasibətlərində inamsızlığa gətirib çıxardığını vurğuladı. O ölkənin korrupsiyalaşmış oliqarxlar tərəfindən idarə olunduğunu qeyd edərək bildirdi ki, bütün bu neqativləri aradan qaldırmaq üçün bir nöqtədən başlanılmalıdır və bu nöqtə parlament seçkiləri olmalıdır. İlkin mərhələdə kiçik heyətlə keçirilən tədbirə növbəti mərhələdə siyasi partiya rəhbərlərinin və bu problemlərin həllinə töhfə verə biləcək şəxslərin dəvət olunacağı bildirildi. Demokratik Dəyişim platformasının bəyannaməsi ilə tanış olan iştirakçılardan seçki eksperti Hafiz Həsənov çıxış edərək bildirdi ki, seçkilərdəki neqativ hallar beynəlxalq təşkilatların hesabatlarında öz əksini tapır və bu da öz növbəsində Azərbaycanın beynəlxalq imicinə çox mənfi təsir göstərir. Qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyətinin sıradan çıxarıldığını bildirən hüquqşünas Əli Babarızayev əlavə etdi ki, platformanın bəyannaməsində qeyd edilən bəndlər tətbiq edildiyi təqdirdə seçki sahəsində demokratikləşməyə nail olmaq olar. Bunu həyata keçirmək üçün isə mütləq maarifləndirmə işləri aparılmalıdır. Dərmi masada vətəndaş cəmiyyətinin nümayəndələri, seçki mütəxəssisləri və media nümayəndələri də iştirak edirdilər. Biz Azərbaycan cəmiyyətində bugün baş verən ictimai-siyasi prosesləri izləyən, müşahidə edən və əlbəttə cəmiyyətin bir fərdi olaraq, üzv olaraq, olan şəxslər olaraq bir qurum təsis etmişik. Bu, demokratik dəyişim platformasıdır. Bizim təşkilatımız Azərbaycanda əsas, yəni qoyduğu hədəflərdən ilk vacibi öncəsi Azərbaycan cəmiyyətinin demokratikləşməsidir. SOKAR-ın mətbuat xidmətinin rəhbəri İbrahim Əhmədov İbizada uğurlanmış 1,2 milyon avroluq saatın qurumun prezidenti Rövnək Abdullayevin oğluna məxsus olması haqda yayılan məlumatları nə təqzib edib, nə də təsdiqləyib. SOKAR-ın sözcüsü qurumun borcu ilə bağlı tənqid və iradlarla bağlı suallara cavab verib, ancaq saatla bağlı sualı cavablandırmayıb. Mən lazım olan bütün suallara cavab verdim bu qədər deməklə İbrahim Əsədov kifayətlənib. Jurnalistin yayılan məlumatlar həqiqətdir ya yox sualını cavabsız qoyaraq o sağ olun deməklə söhbəti bitirib. Elə bu susqunluq jurnalistin sualına əsl cavab idi. SOKAR şirkətinə məxsus tankerdə partlayış baş verib. Türkiyə kütləvi informasiya vasitələri xəbər verir ki, Petkim neft kimya kompleksinə məxsus limanda baş verən partlayışdan sonra güclü yağın baş verib, nəticədə 2 nəfər ölüb. 15-i İtaliyalı, biri isə Rumıniya vətəndaşı olmaqla 16 nəfər xəsarət alıb, yanğın söndürülüb. Partlayışın hansı səbəbdən baş verdiyi isə araşdırılır. SOKAR şirkəti isə yanan gəminin ona məxsus olmadığını deyir. SOKAR-ın İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı İbrahim Əhmədov məsələyə münasibət bildirərkən deyib ki, partlayış liman ərazisində deyil, gəminin daxilində baş verib. Partlayışın baş verdiyi gəmi sadəcə limanda SOKAR terminalına yanalıb.
Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Qızılburun kəndində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətlə məxsus elektrovozun mühərriki və kabinə hissəsi 40 kvadrat metr sahədə yanıb, elektrovozun qalan hissəsi yanğından mühafizə olunub, yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həm məruzəçisi Stefan Şennah iyulun 4-dən 6-sına dək ölkəyə səfər edəcək. Səfər çərçivəsində həm məruzəçi hökumət nümayəndələri ilə görüşəcək. Bundan başqa parlament sədri, parlamentdə təmsil olunan partiyaların rəhbərləri və Azərbaycanın Aşbadakı nümayəndə heyəti ilə görüşlər keçiriləcək. Azərbaycan Beynəlxalq Bankına küllü miqdarda borcu olduğuna görə Avesta konserni MMC-nin prezidenti tanınmış və qalmaqalı iş adamı Hacı İbrahim Nehrəmlinin Xəzər Adaları layihəsi müsadirə olunub. İbrahim Nehrəmlinin milyardlıq layihəsi əlindən alınaraq millət vəkili Kamran Nəbizadənin baş direktoru olduğu Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin tabiçiliyinə verilib. Məsələ ilə bağlı açıqlama verən Hacı İbrahim xəbəri təsdiqləyib. O, Xəzər Adaları layihəsini banka olan borcunu ödəmək məqsədi ilə dövlətə bağışladığını deyib. Stat. Mən Xəzər Adalarının Məmməd Musayevin sahibi olduğu Agrokredit Qeyri-Bank Kredit Təşkilatına vermişəm. Onlar da bu ərazini millət vəkili Kamran müəllimin baş direktoru olduğu Azərbaycan Sənaye Korporasiyasının balansına keçiriblər. Hacı İbrahim Xəzər Adaları layihəsinə dövlət tərəfindən qoyulan qiymətini də açıqlayıb. Stat. Mənim Azərbaycan Beynəlxalq Bankına olan borcum buna görə bağlandı. Əmlakın dəyəri 720 milyon manat qiymətləndirildi. Banka olan borcumun faiz hissəsi məndən tutulmadığı üçün əmlakın dəyəri 570 milyon manat oldu. Buna görə mənə 150 milyonu qaytarmalıydılar. Mən də dedim ki, istəmirəm, dövlətə bağışlayıram. Bütün borclarım bağlandı. İndi mənim 1 manat da olsun dövlətə borcum yoxdur. Nə alacağım var, nə də verəcəyim. Mən bütün kreditlərimi 100% ödəməli oldum. Statın sonu. Ukrayna prezidenti Vladimir Zelenski iyulun 2-sində Torontoda keçirilən konfransda ölkəsinin 2014-cü ildə başlamış islahat proqramı çərçivəsində korrupsiya ilə necə mübarizə aparmasında danışacaq. Ukrayna İslahat Konfransı 3-cü ildir ki, keçirilir. Məqsəd Ukraynanın islahat prosesinə və Avro-Atlantik inteqrasiyasına beynəlxalq dəstək yığmaqdır. Ukrayna və Kanadanın birgə keçirdiyi 3 günlük konfransda Kanadanın baş naziri Justin Trudeau, xarici işlər nazirləri, beynəlxalq təşkilat rəhbərləri, vətəndaş cəmiyyəti fəalları da iştirak edəcək. İyulun 1-də naməlum bir şəxs Çeçenistanın qərbindəki Açxoy Martan bölgəsində polis postuna qumbara atıb, bir polis əməkdaşını bıçaqlayıb hücum edən şəxs polis tərəfindən qətlə yetirilib. Site Kəşfiyyat qrupunun məlumatına görə it hücuma görə məsuliyyət daşıdığını bəyan edib, Çeçenistan lideri Ramzan Qadırov hücumu pisləyib, terrorçuluqla mübarizənin gücləndiriləcəyini vəd edib. Çeçenistanda separatçı hökumət devriləndən sonra polis və hökumət orqanlarına hücumlar davam edib.